Hal-hazırda istədiyim odur ki, biz pandemiya dövründə aktyorların, teatr aktyorlarının ağrılarından əslində və buradakı problemlərindən danışaq. Teatr necə bağlandı, biz hal-hazırda hansı vəziyyətdəyik, necə baş verdi? Məncə bu haqqda heç kim heç nə danışmır. Heç olmasa birimiz artıq danışmağa başlamalıyıq. Mən 17 yaşından teatrda fəaliyyət göstərirəm. İlk öncə Akademik Milli Dram Teatrında işləmişəm. Sonra oradan çıxmışam. İndi Şuşa teatrında işləyirəm. Alternativ olaraq Ado teatrında da fəaliyyət göstərirəm. Amma indi pandemiyadır və heç bir teatr fəaliyyətimiz yoxdur. Ümumiyyətlə 1 ildir mən teatra getmirəm. Mən pandemiya dövründə başa düşdüm ki, ümumiyyətlə Azərbaycanda teatr lazım deyil. Lazım olsaydı, yəni tamaşaçıların heç olmasa biri deyərdi də. Bəlkə də deyiblər, mən görməmişəm. Amma heç vaxt teatr barəsində danışılmadı ki, teatr açılsın, biz gedək baxaq. Hər şey başa düşürəm. Bir dənə şey başa düşmürəm ki, heç kim istəmir tamaşaya baxmaq. Sırf mənə maraqlı olan heç bir tamaşaçı bir dəfə demədi ki, biz tamaşaya baxmaq istəyirik. Nə vaxt teatrlar açılır? Əslində dövlət teatrlarında işləyənlər hal-hazırda maaş alırıq. Hamımız maaşımızı alırıq. Bizim əslində maaşlıq problemimiz deyil məsələ. Teatr elə bir sənətdir ki, canlı sənətdir və dünyada çox qədim sənətlərdən tək-tük qalma sənətdir ki, bu hələ də fəaliyyətdədir və hələ də bunu istəyən, bunu sevən insanlar var, gedib baxan insanlar var. Yenilənir, özünü doğurur, amma hər halda yaşayır. Teatrda işləyən aktyorlar içində elə bir yanğı olur ki, o yanğını ancaq səhnədə boşalda bilirsən. Yəni siz heç vaxt gedib mən bilmirəm, mənim üçün belədir. Mən kameranın qabağında belə olanda teatrdakı qədər azad və xoşbəxt hiss eləmirəm. Amma teatrda mənə başqa hisslər verir teatrda. Teatrda yəni səhnəni sevdiyim qədər heç bir şeyi sevmirəm məncə. Mən belə düşünürəm ki, ona görə və belə aktyorlarımız çoxdur. Ümumiyyətlə aktyorlar hər zaman işlək olmalıdır. Həmişə işlək olmalıdır. Yəni səsi üzərində işləyir. Yəni tamaşa olmamışdan əvvəl aktyor teatra 2 saat, 3 saat əvvəl gəlir. Çünki bədənini açır, səsini açır, danışığını düzəltməyə çalışır, daha dəqiq olsun. Bəzən elə aktyorlar var, ümumiyyətlə heç kimlə danışmırlar tamaşası olan günlər. Fikirlərini yayınmağını istəmirlər. Belə məsələlər var. Yəni bu məsələləri gözə alaraq biz həmişə işlək olmalıyıq. Çünki bizim bədənimiz korlanır ki, çox asandır. Səsimiz itir, danışığımız itir. Evdə məşq eləyirik. Bu problem deyil. Mən öz adımdan danışım ki, mən evdə çalışdığım qədər məşq eləyirəm. Amma tamaşa məşqi bu başqa şeydir. Tamaşa məşqi eləmək sənin həmişə artırmağın deməkdir. Həmişə üstünə gəlir. Daha nəsə tapırsan, daha alternativ bir rolun üzərində işləyəndə insan nə bilim onun xarakter analiz edirsən, psixoloji analizini edirsən, bədən tempini analiz edirsən, plastikasını tapırsan, onu edirsən, bunu edirsən və bu elə bir hala gətirir, bir obraz ortaya çıxarır, nə bilim, sizi mən yaradıram. Və o yaradan insanı bütün gün işləyirəm. Bu isə mənə verən bu mənə bilirsiniz artırır. Necə izah edeyim bunu bilmirəm, amma siz sıfıra enmirsiniz də, siz həmişə üstünə artırırsınız və o obrazlar sizdə toplanır və qalır. Siz nə vaxtsa yenə onu istifadə edə bilərsiniz. Bəlkə oradan nəsə götürüb bu birisi obrazınızda onun üstünə qoya bilirsiniz. Yəni bu həmişə sizin üçün artımdır və indi artım yoxdur. Belə oturmuşuq, heç bir obraz axtarmırıq, heç bir şey analiz eləmirik. İnsan da yoxdur analiz eləməyə, küçəyə çıxıb kimə baxasan, nə edəsən, nəyi müşahidə eləyəsən, heç nə yoxdur. Belə oturursunuz evdə bütün gün paslanırsınız. Yəni bu aktyorun çəkici qoyursunuz elə bil ki sandığa və illərlə işlətmirsiniz. Çıxaranda görəcəksiniz ki, dəmiri saralıb, paslanıb, onu yonmaq, düzəltmək lazımdır. Eləcə də biz təzədən teatra qaydanda, təzədən hansı tamaşaları məşq eləməliyik, təzədən nələrsə axtarmalıyıq. Yəni hər şey yenidən baş verməlidir. Elə bil ki, təzədən doğulmalıyıq. Bəlkə
bəlkə də mən düşünürəm ki, mən səhnəyə çıxanda sağımı solumu bilməyəcəm yenə. İşıq hardan idi, necə gedirdim, qabağa gələndə səsim hardan gəlirdi falan. Çünki səs idarəsi var da, səhnənin hansı tərəfində səs daha yaxşıdır, hansı tərəfinə getsəm nə olur. Mən hər şeyi məncə unutmuşam. Mən belə düşünürəm. Bəlkə gedəndə yenə yadıma düşəcək, amma bilmirəm, həqiqətən. Çox bir il teatrdan uzaq qalmaq çox absurddur. Aktyor üçün çox dəhşətli haldır. Hələ mən fikirləşirəm, mən belə hiss eləyirəmsə, xalq artistlərimiz var da, illərini teatra vermiş insanlar var və hal-hazırda onlar çəkilmirlər də, evdə oturublar. Onlar nə stressdədirlər, necə ağrı hiss eləyirlər, necə özlərini necə toplayırlar. Məncə onlar dərin depressiyadadır hal-hazırda. Mən elə fikirləşirəm. Çünki adamların tək belə ayaqda tutan motivasiyası səhnəyə çıxmaqdır və sən onu belə əlinə alırsan, balaca uşağın əlinin gəlinciyini alırsan, belə deyirsən otur ağla. Dayanırsan, o küncdə çıxmırsan oradan. Onun kimi bir şeydir, yəni aktyorun əlindən səhnəni almaq. Və bunu da çox rahatlıqla elədilər. Bu barədə danışmırlar. Elə bil ki, belə insanlar ümumiyyətlə yoxdur. Biz yoxuq da bu ölkədə. Bizim haqqımızda heç kim heç nə danışmır. Bizim nə olacağımız haqqında heç kimin fikri yoxdur məncə. Mənə çox maraqlıdır, nə vaxt bizim haqqımızda düşünəcəklər. Əkinçinin yeni videoları haqqında məlumatlı olmaq üçün kanalımıza abunə olmağı və xəbərdarlıq funksiyasını aktivləşdirməyi unutmayın. Bununla bərabər gördüyümüz işlərin davamlı olmasını istəyirsinizsə, bizim patronların sırasına qoşulmağınızı rica edirik. Əkinçinin Patreon icmasının üzvü olaraq siz bizim təşəbbüsə dəstək göstərməklə bərabər hazırladığımız materialları hər kəsdən öncə izləmə imkanı əldə edəcəksiniz. İmkandan istifadə edərək cari patronlarımıza işlərimizi davam etməyə yardım olduqları üçün dərin təşəkkürümüzü bildiririk.